Değerli dostlar, haftanın pazar ertesi ve biz yine de görüştük. Ülkümü Show yine de efirlerdi. Hoş gördüğü televizyon önünde bizi izleyen, burada eğleşen her bir kesi salamlıyorum. Öşan, musikçilere de salamlıyorum. Hoş gördüğü, birazdan ifanızı işiteceğiz sizin. Değerli dostlar, bugün çok maraqlı mövzularımız var. Show business için çok maraqlı gündem mövzular var. Xüsusən də bu Eurovision təmsilçilərimizin deyəsən başı bəlalı oldu. Onların geyimini izlədiniz siz onların geyimini. Bəyəndiniz? Yani mikrofonu verəcəm sənə. Sən, çünki mənə çok maraqlı, sən bu haqda nə fikirləşirsən? Axşamınız xeyir olsun. Salamlayıram hamınızı. Hər şey öz qaydasında, əla. Geyimi bəyəndin yani? Nə deyir, pis de demək olmaz. Yani ki... Pis nəyi deyirsən onda? Hər şey düz gəlmir demez. Bəli. Düz gəlmir de hər sözü. Əla da hər şey. Hər hər öz fikri var. Höşan. Yani... Bir suala 4 cavab verdin. Əla, pis, yaxşı deyil, yaxşıdır. Yaxşıdır yoxsa yaxşı deyil? Yaxşıdır. Yaxşıdır. Sən bəyəndin. Şova siz bəyəndiniz. Aydındır. Aydındır. Ve bizde show business'da böyle hasalandı. Yarısı beğendi, yarısı beğenmedi. İndi her an öz fikri var, her öz fikrini bildirip birazdan uşağların öz fikirlerini de biz öğreneceğiz. Herhalde Instagram'da bir paylaşım eləmişler. Onu izledim, birazdan onu da izleyeceğiz. Değerli dostlar, bugünkü konaklarımızın anonsu var. Ve görev bugün konaklarımız kimler olacak? Gül kimi show'da. Gül kimi şovda gül kimi qonaqlarımız var bizim və çoxdan gözlədiyim qonaqlar artıq gəlib çatıblar, vaxtlarını ayıra biliblər. Bugün onları biz izləyəcəyik, dinləyəcəyik. Raksana hətta mahnı da oxuduracaq. Maraqlı bir ifa eləsin. Yəni indiyə kimi heç yerdə oxumayıb, ancaq şeirlərlə yəni başımı bağlayır. Bu dəfə oxuduraraq. Dəli dostlar, qonaqlarımız artıq gəliblərsə bir-bir onları qarşılayaq. Fira, nə deyirsən? Gəliblərmi qonaqlarımız? Məlumat verin zəhmət olmasa mənə bu barədə. Qeyd edeyim ki, Space-də hər həftə deyim, ay demərəm, çünki demək olar ki, hər həftə yeni layihələr başlayır və həmin layihələrdən biri də elə Fariz İlyas və Raksana İmirin səhər-səhər apardığı bir efir var. Əhval-ruhiyyəni qaldırmaq üçün, doğrudan səhər əhval-ruhiyyə çox önəmlidir. Yuxudan duranda bir çoxumuz, xüsusən də biz indi səhər yuxudan durmuruq. Musiqiçilər səhər yuxudan, özümü tüsürəm tamaşaçılara. Səhər-səhər siz yuxudan duranda əhval-ruhiyyəniz necə olur? Sizdə qəşək, sizdə əla, yaxşı, belə də, sən deyəsən səhər yuxudan durmursan. Səndə də əla, sən ümumiyyətlə yoxsan, yoxsa əhval-ruhiyyən pis olur? Əhval-ruhiyyə. Əhval-ruhiyyəni qaldırmaq lazımdır və bunun üçün pozitiv insanları görmək lazımdır. Məsələn, məni səhər efirinə buraxsalar, mənə gəlir ki, həmin səhər efirinə baxan olmayacaqdır. Xüsusən də səhər-səhər, təsəllim. Sabahınız xeyir olsun, gəldik. Kim gəldi? Fira. Kim? Onda gəlsin, bağlanın aşağı zəhmət olmasa. İfaçısı İlçin Bey, hoş gördük sizi, hoş gəlmişsiniz. Hoş gördük, necəsiz? Yaxşı siz, necəsiz? Sizi gördüyü daha yaxşı oldu. Təşəkkür edirəm, çox sağ olun. Mən də Space-ə gəldim, qəşəng oldu. Həmişə yaxşı olasınız. İlçin Bey, Qara Uzun Saçlar adlı mahnınızı kimə əsir eləmişsiniz? Qara Uzun Saçlar mahnısını adından da göründüyü kimi, bütün saçlarını, qara uzun saçlarını sevən xanımlar üçün əsir eləmişim. Gerek, ben de giyim saçlarımı qaraldım ki o mahnı mənə də həsr olunsun. Gedə studiyamıza sizdən gözəl ifalar eşidək İlçin Bey. Gedək, görün mənə hazıram sizi. Dəyərli dostlar, İlçin Cəfərov. Doğrudan da çox xətrin istədiyim bir insanlardan biridir. İfaçı demeyim, çünki ifaçı ümumilikdə ifaçıdır o. Amma mənim üçün o bir dostu və xətri əziz olan dostlardan biridir. Növbəti qonaqlarımız deyil oradadır. Həm onlara da bağlanaq zəhmət olmasa. Raksana və Fariz, xoş gördük sizi. Axşamınız xeyir olsun. Biz öyrəşmişik. Hər kəsə səhər-səhər salamlar deməyə, amma
Bugün biz akşam bəzənim, düzənim, geyinib, keçinib gəlmişik. Dostumuzun verilişinə gəlmişik. Bu arada... Oğlanın gül kimi şovusuna gəlmişik. Bəli, verilişiniz xeyirli olsun. Səhər oyana bilirsiniz. Mən biraz çətinliyi çəkirəm, amma... Amma çox məsuliyyətlidir, çox məsuliyyətlidir. Bu baxımdan bəxtim gətirib, həqiqətən də verilişi hələ başlamağına qalmış, hazır olub, gəlib dayanır orada gözləyir. Oğlaq bürcüddən olmadı, iki oğlaq qoşalaşmışıq, dayanətar olmadı. Rəqabət yoxdur ki, aranızda, o çox danışdı, mən az danışdım. Yox, əksinə mən deyirəm ki, mən susacam, sən nə qədər istən danış. Baxmayaraq ki, ilk dəfədir belə bir tandem yaranır, amma çox yaxşı yola gedirik, maşallah, maşallah. Səhər qırırır da birbirimizi canlı. Allah sizi mehriban eləsin, gedək studiyamıza, orada bol-bol söhbət eləyək. Tamam. Yavaş-yavaş qalxmaqdadır, amma ilk qonağı artıq təqdim etməyin vaxtı gəldi, çatdı. Dəyərli dostlar, o bir bəstəkardır. O bir müğənnidir və son zamanlar o bir iş adamıdır. Ən əsası isə o bir dostu, Elçin Cəfərov gəlir. Bir daha xoş gəlmişsən. Təşəkkür edirəm. Gəl əyləş. Deyirəm ki, nə yaxşı ki, insanın... Bir zirvəyə gəlib çatır, imkanı yaxşı olur ki, ürək istədiyi mahnılar oxuyur. Yəni, lazımlı mahnılar deyil, o bazar üçün də deyəkdəm, yəni şov üçün olan mahnılar deyil, sırf sənət üçün, özü üçün ifa elədiyi mahnılar. Əslində, çox yaxşı bir şeydir. Bəli. Çox istədiyim, əvvəldən arzuladığım bir şeydir. Çünki məcbur olmursan, yəni tam o dinləyici nə istəyir, bu dinləyici nə istəyir, onların... Təbii ki, onlar üçün oxuyuruq, biz onlar üçün oxuyuruq. Amma zamanında bizi sevib da onlar, bizə qulaq asıblar, bizim arxamızda gəliblər. Yəni, biz kütlərin arxasında getməmişik, məcbur olmamışıq. Bugün də şükürlər olsun ki, yəni, belə davam edirik. Onlardan da indi qərara gəlmişəm ki, həm öz istədiklərimi oxuyum, həm də onların istədiyini oxuyum. Onda iki yerə haçalanasana. İki yerə. Azərbaycan musiqiçisi ən istedadlı, dünyada ən istedadlı musiqiçilərdir. Mənə gəlir, təsdiqləyərsiniz. Ona görə biz hər şeyi bacarırıq. Muğam da oxuyuruq, bəstəkar manısı da, xarici manı da oxuyuruq, hər şey. Onlar çox gözəldir. Yəni, biz əminik ki, Azərbaycanda təhsili olan hər bir ifaçı, yəni, ya Asəf Zeynalından çıxır, ya Bülbül Orta İxtisas Məktəbindən çıxır, daha sonra konservatör falan. Yəni, az da olsa muğamdan anlayışı var, muğamı da ifa edirlər, estradanı da ifa edirlər. Mahnılar hamısı muğam üzərindədir, onu bütün sənətçilər bilirlər yəni. Bəli, və mən nəyə demək istəyirdim? O... Kənan Doğulu var məsələn Türkiyədə, deyib ki, siz məni sevmişsiniz, sən dediyin kimi, siz məni sevmişsiniz indiyə kimi, yəqin ki, bundan sonra da mən nə təqdim edəsəm, onu da sevəcəksiniz və Kənan Doğulu öz kütləsində qoruyub saxlaya bilir. Mən bizim hər bir müğənniyə arzu edirəm ki, Kənan Doğulu zirvəsi deməyim ona, yəni ondan da yuxarı sənətçilər var dünyada. İndi onların bizim ölkənin insanı çoxdur da, onların ölkəsi böyüdür, insan çoxdur, ona görə yəni biz onlardan biraz kiçik. Yəni, ona görə. Ürəyimiz amma genişdir. Say olaraq, amma sən də oradasan. Yəni, orada biraz işləmək lazımdır. Mütləq. Növbəti qonaqlarımız səhər-səhər işləyirlər, səhər-səhər efirə çıxırlar. Çox çətin olur. Bayaq da artıq onları gördünüz. Fariz və Raksana cütlüyüdür. Artıq bu cütlüyü siz bir yerdə görəcəksiniz. Hara getsələr, Farizi Raksanasız, Raksananı isə Farizsiz təsəvvür etmək biraz çətin olacaq. Küssələrdə səhər-səhər mütləq barışmalıdırlar. Alqışlarınızla Fariz və Raksana gəlir! Xoş gəlmişsiniz. Sizi indi mən gecə saat 2-yə kimi burada saxlatdırım, əyləşin. Görüm səhər-səhər efirə necə çıxacaqsınız. Vay, vay, vay. Salamlayırıq hər kəsi. Axşamınız xeyir olsun, xoş gördük hamınızı. Cavid, necədir vəziyyət? Məndə yaxşıdır, səsim işləyir. Mən sənə təşəkkürümü bildirmək istəyirəm bir daha. Təsəvvür elə ki, bu bədnəzər deyə bir şey var da. Və ağır ayaqlı insanlar var. Məsələn, Raksana ağır ayaqdır. Doğrudan, deməzdir. Ayaq ağır topuzum da, zarafat edir, zarafat edir. Deməli, Faiq Ağayvından çıxdıq efirə, hər şey əla filan, sabahsının səsim çıxmadı. Təsəvvür eləyin ki, əziz tamaşaçılar, Gül kimi şovun ikinci efirində, yəni birinci efir başladı, ikinci efirində Cavid səs yoxdur da, yəni yoxdur. Nəzər oldu, nəzər. Səsimi aldılar, üçüncü günündə ümumiyyətlə o mute knopkası var, mute deyir ya. Ay, mən ya!
Gəlmişəm bura, gəlmişəm bütün studiyanın. Fira şahiddir də bizim Gül kimi şounun. Redaktoru, prodüseri, bəli. Sağ əli. Studiyanı üzərliklə belə tüstülədə gəlmişəm. Tamaşaçılara kimi ki, bəd nəzər çıxsın studiyada. Deməli, bu buraları qazdırdıq ki, bəlkə nəsə basdırıblar. Onu sən hazırmışsan ki, elə. Yox, əmər deyiləm. İkinci verilişdə qazdırmışam. Xüsusi adamlar gəldi, nəyəsə. Bu haqda reklamdan sonra mütləq danışacaq. Reklamlardır. Gül kimi şov davam etməkdədir. Gül kimi qonaqlarımız Elçin Cəfərov, Raksar Emir və Fariz İlyas. Bir dənə Cəfərov familiya olaraq qalmaqdadır. Siz niyə soyadlarınızı, yəni... Mən başlayım. İlk öncə tamaşaçıları salamlayıram. Bəyək imkan vermədilər rahat salamlamağa. İmkan versək, səhərə kimi salamlayasın. Ona görə buyur. Əsl familiyam Vəliyevadır. Sadəcə düşündüm ki, maraq qatsam nə olar? Raksana, İmir babamın adıdır. Və adımın yanında da deyilənə görə çox da yaxşı görsənir, səslənir. Düşündüyü niyə də olmasın? Valideynlərimi razılığını alıb. Sənin ən sevdiyin sualı verim də sənə. Şəxsiyyət vəsiqəsində əli adı. Adım Raksanadır. Metrikada belə adım Raksanadır. Birdən çaşıb əylə müraciət eləyərsiniz. Yəni, başınız üzüləcək. Yaşamaq riskiniz var, əziz tamaşaçılar. Mən bir dəfə çaşmışam, o qələti yemişəm. Ona görə bilirəm, qorxuram ondan. Fariz, sənin doğum haqqında şəhadətnaməndə nə yazılır? Fariz İlyasovdur. Amma, bəli, Fariz İlyasov bir qədər rəsmi səsləndiyinə görə, həm də daha qlobal artist kimi də fəaliyyət göstərdiyimə görə, Fariz İlyas daha uyğun gəlir. Çünki o, bir qədər o SSR-i dövründən qalıb da. Yəni, biz, hə? Mən 60-am. Mən 60-am, hələ yox. Hələ yox. Yəni, xaricdə danışanda Fariz İlyasov artıq ovu başa salmaq bir az uzun məsələ olur. Ona görə Fariz İlyas daha rahat başa düşülür. Daha asan səslənir və daha havalı səslənir. Oğlum, əsərsin, Can Cəfərlidir. Cəfərli. Onu dəyişmişik, Cəfərli eləmişik. İndi mənə qismət olmadı da, sağ olun. Amma mənə elə gəlir ki, ona takıntılı olmaq lazım deyil. Dədəbamamızın soyadıdır da, yəni. Mənim anamın da soyadı Cəfərovadır. Ona görə doğma. Allah can sağ olun. Çox sağ olun. Biz, ana tərəfim Lənkəran deyirik, Yanub zonası. Aha. Yaxınlaşır, qohum çıxacaqsınız. Birazdan qohum çıxacaqsınız. Canlabad, Lənkəran yaxındır bir-birlərinə. Elçin, uzun müddətdir ki, səni dəvət eləmək istəyirəm. Dəvət edirəm, gəlmirsən. Yox, gəlmirsən demədən xaric edirəm. Bizim aramızda elə şey ola bilməz. Sən də hara dəvət eləmirsən, mən gəlirəm. Hara vardaydın? İstanbulda. İstanbuldaydım neçə vaxtı? 2 ildir. İstanbuldaydım. Gedirdim, gəlirdim. Sadəcə olaraq vaxt olmurdu. Yəni, gəlirdim elə uşaqla filan vaxt keçirdirdim. Ondan sonra qayıdırdım təzdən ora. Amma indi hələ ki, buradayam, mahnılarımı çıxaracaq. Bildiyim qədərilə orada bizneslə məşğulsan. Yəni, amma bu şov biznesə nə vaxt qatılmaq niyyətin var? Yoxsa... Yox, oran belə... Bilsiniz necədir? Pandemiya vaxtı getdim. Dostlarım sağ olsunlar. Onların yanında öyrəndim, çalışdım. Bax, belə bir şeydir. İndi burada biz nə deyək, adını nə qoyursunuz, qoyun, problem yoxdur. Qayıtdım bura, burada da show biznesdə biraz gördüm ki, hamı elə bilir ki, mən köçüb getmişəm bura. Amma köçüb getməmişdim, yəni buradaydım. Yəni ailə, uşaq, hamısı burada. Özüm orada gedib gəlirdim. Amma indi gördüm ki, biraz... Ehtiyac var. Dinləyicilər sosial şəbəkələrdə çox yazırlar ki, mahnılar hanı, Elçin hanı, gəl, çıx, nə bilim, köhnə mahnıların hanı, haradadır filan. Ona görə mən də gəldim. İntisarda qoymayım. Kimsə xaricə köçəndə və yaxud da ki, müvəqqəti olaraq heç olmasa, deyir ki, bir həftəli gedirəm, bir həftə uzanır bir ay olanda burada şov nümayəndələri əslində sevinirlər.
sevinirlər ki, biri azaldı. O Fariz Nətər bizi gözləyir ki, biz qocalaq sıradan çıxaq, bayaq dediyi kimi. Reklam arası yox, deyir ki, siz də deyir, siz deyir, nə vaxt qocalaqsınız ki, biz də gələk. Eləcə də zarafat eləyən təbii, eləcə də bizim show biznesimizdə gözləyirlər və hətta vad deyirsən, heç qocalmağımı gözləmirlər, elə indidən yoxa çıxartmağa çalışırlar. Nə qocalmağı? Kim bilir ki, qocalmağı? Ay Fariz. Fariz. Vallahi sən imkan yaradacağım, okuyacaksan, rəqs eləyəcəksən, qoy bir qonağımız gəlib, qoy bilsinlər ki, sən hər səhər buradasan, adamı toylara bəlkə dəvət eləmirlər, elə bilirlər oradadır. Yəni, məsələ odur. Düzdür, düzdür. Bu şov nümayəndələr hətta özləri birinin üstünə beş qoyurlar ki, ümumiyyətlə köçüb. Yəni, vətəndaşlığı da qəbul edib orada yaşayacaq deyə belə bir şeylər də. Düzdür, rastlaşmışam elə hallarla, amma... Mən onlara biraz şey kimi baxıram, bir xəstə kimi baxıram. Allah sizə şəfa versin. Doğrudan xəstələr var ha. Yəni, çox qəşən vurğuladı. Bax, məsəl üçün, müğənnisən. Düzdür, işin nədir oxumaq? Səni dəvət eləyirlərsə, deməli, səni sahib dəvət eləyirlər. Deyir, mən deyir, bəlkə o bir müğənniləri də mən çağırım. Bəlkə dekoru da mən qurum. Bəlkə bu tortu da mən gətirim. Hətta bəlkə də deyərlər aşı da verir, utanmasalar, deyərlər ki, aşı da mən gətirim, dəfələrlə olub. Deyir, neynirsən aparıcını, neynirsən yarım saatlıqları, neynirsən flankəsi. Yəni, mən varam, mən. Bu mənlər nə vaxt qutaracaq səncə? Mənlər özləri özünü bitirəcəklər, yəni. Mən deyən insanlar heç vaxt qabaqda olmayıb, yəni. Hər kəsənin öz işi var. Mən məsəl üçün, aparıcılıq eləyən müğənnilərimiz də var toyda. Yaxşı da aparıcılıq eləyənlər də var. Amma mən həmişə istəymişəm ki, aparıcı olsun, məni təqdim eləsin. Mən çıxım səhniyə, mən öz mahnılarımı oxuyum və aparıcı da öz işi ilə məşğul olsun. Həm də ki, məsəl üçün, indi tutam televiziya aparıcılarısınız. Televiziya aparıcıları bəlkə biraz maddiyyat baxımından ev yəsinə sərf eləməz. Deyərlər ki, biraz bahadır. Və yaxud da ki, tanınmış toy məclis aparıcılar var ki, deyərlər bahadır. Amma elementar olaraq yanında birini saxlaya bilərsən ki, buna aylıq maaş da yaza bilərsən və yaxud da ki, qanarar olaraq yaza bilərsən ki, bu səhnədə bir çay içəsən, bir istirahat eləyəsən, bir kimisə dəvət eləyəndə və ya xoşuma gəlməyən bir müğənni gələndə onu gözəl təqdim eləmək lazımdır ki, sənin bu işindən gəlməyəcək. Ona görə bunlar lazımdır. Dəyərli dostlar, Elçin bizimlədir. Buradadır, heç yerə köçməyib, fəaliyyətini davam elətdirməkdədir. Yeni mahnısını yazıb, təqdim eləyib, hətta Fərid Kərimlindən bildiyim qədərilə biri yeri var. Bəli, bəli, ondan da xəbərim var, ondan da xəbərim var. Xeyirli olsun. Aranjmandadır, çox sağ olun. Nə janrındadır? Aranjmandadır hal-hazırda. Nə janrındadır? Dinləməmişəm ona görə. Pop musiqisidir, sadəcə olaraq slow popdur. Slow. Amma ritmi qaldırmaq lazımdır. Milli musiqiyə yaxındır. Qaldıraq Gəlin bura. Başımıza nə oyna açacaq görəsən? Deyirəm, səhər-səhər insan... Mikrofondan gələk, mikrofonsuz gələk. Yox, mikrofonu mən götürəcəm. Ringə çağırırsan bizi. Yox, gəlin. Ringli mənli bir şey yoxdur. Mən süz sevən insanam. Mən mikrofonumu sağlayım. Ver mənə. Səhər-səhər insanları pozitiv yaşatmaq lazımdır. Və pozitiv deyəndə bizdə adətən nəyə nəzərdə tuturlar? Mahnı oxumaq lazımdır, rəqs eləmək lazımdır. Qəmli şeir demək lazımdır. Sən həm oxutduracaq, həm şeir deyiləcək, həm də rəqs. Mən istəyərdim ki, gözəl bir rəqs havası gəlsin. Olarmı? Rövşən, bizim bu cütlüyü də öz məharətini nümayiş elətdirsinlər. Alqışlar səslənsin. Görək, istedad necədir? Thank you.
Elə bu. Ritmi qaldırın. Təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirəm. Sən deyəsən boş vaxtlarında, toylarda da falanda çox olursan. Hey! Buyurun, əyləşin. Deyirəm də, məqam axtarır, məqam axtarır. Deyir, birdən ürəyim tutar. Qorxuzar mənim, ürəyim tutar. Biz qozalardanıq. Yəni, bizdə hər şey üzərimizdə... Ürəyə də köhnə ürəyə, də sağlam. Sağlam, sağlam qidalanmışıq ona görə. Doğrudan da pozitivsiz və mən sizə deyərdim ki, hətta Afaq və Şəhriyarın artıq rəqibləri gəldi çıxdı. Məncə onlar artıq təqayüda çıxmalıdırlar və yerinə... Mən bilirəm ki, sən Afaqın yerinə çox göz dikmişdin indiyə kimi. Bilmədim, buradan sağ ol. Həmişə deyir ki, görürsən Afaq nə vaxt gedir? Afaq getdi və səhər efir aparırdı. Bugün də sən onun yerində səhər efir aparırsan. Afaq xanım mütləq şəkildə gözləyirik. Çünki o telediva-dır, onsuz ekranlarımız olmasın, efirlərimiz olmasın. Niyə bunlar belədirlər? Niyə məsəl üçün? Müğənnilərdə də var o. Xoşuna gəlmir, amma deyir ki, mən bunu sevirəm. Xoşuna gəlmir niyə? Vay, vay, vay. Afaq xanım bilir ki, mən açıq. Amma mən sizə bir söz deyim. Afaq xanım qayıdanda mütləq maqazinlə qayıtsın. Çünki o, həqiqətən də maqazin Azərbaycanda verilişlərinin belə asını edib də. Yəni, ona o yaraşır. Səhər verilişlərini qoy, biz aparaq. Amma gördün, gördün dediyim kimi. Hələlik də, hələlik. İndi belə deyirlər. Bunlar, gör, elə efirdə belə yavaş-yavaş, belə üstü örtülü deyirlər. Gör, bunlar real həyatda nələrə qadirdilər. Dostlar, doğrudan da bu... Afaq xanımlar. Afaqı salamlayırıq. Salamlarımızı göndəriyik doğrudan da. Afaqı efirdə gözləyirəm. Yəni, dəvət eləyəcəm Afaqı. Ümidvaram ki, sağlamlığı artıq qaydasındadır. Bütün Avropanı gəzdi. Yəni, gördüyü biz bunu. Gəzmirsənsə, deməli, bu bir bəhanə idi. Səhər efiri doğrudan da çətindir. Mənə ümumiyyətlə nə qədər səhər efiri təklif ediblər, həmişə imtina eləmişəm. Çünki insan gör nə qədər enerjili olmalıdır. Biz biraz baxmayaraq ki, sağlamıq biraz yaşlıyıq elə bir, ruhumuzu yaşlıdır. Öz özlüyünlə deyir ki, mən yaşlıyam. Sən çox qocaldın ha bizi yəni. Qocaldır insanı, qocaldır zaman. Ürəyin ateşi közü qocalmır. Dağları, daşları qocaldan zaman, ay elçin. Artıq şehir zədi, qoca şehirlər deyil. Çal aşıq, çal. Mən nə edmək istəyirəm? O, doğrudan da səhər efiri çox çətindir. Və Afaq gəlib deyəndə ki, mənə səhər efiri təklif olunur, dedim, ay Afaq, bizlik deyil, yəni bunu biləsən. Yəni, biz artıq o deyilik, hələ bilərsən. Və doğrudan da çətindir, sizə çətin deyil ki. Mən əslində çox çətindir. Çünki mən də həmişə səhər efirindən qaçmışam. Düşünürdüm ki, səhər yuxudan durmaq mənim üçün qeyri-mümkündür. Onsuz da məktəb, universitet illərində dəhşət çətinliyi çəkirdim. Amma buna baxmayaraq məsuliyyətliyəm, çalışıram ki, gecikməyim. İnşallah yaxşı olar da. Deyirlər ki, bir 10 gündən sonra düzələcək. Oyanmağın düzələcək səhər-səhər, amma görək də. Yəni, zorla oyadırlar səni. Dəhşət zorla oyadırlar. Bəs bu, tutam indi Farizə rahatdır da. Köynəyin geyindi, saçın bir tər düzəltdi. Sən bu makyaj işləridir, saç işləridir, geyim işləridir. Belə bir çətinliyim yoxdur, çünki səhər efiridir. Təbii gözələmə. Təbii gözələm. Ay Allah. Zarafat eləyirəm təbii ki. Elə bir makyaj tələb eləmir səhər-səhər, yəni yüngülvari bir şey eləyirsən, saçımı da belə daradın, çıxdın əfirə. Vallahi elə. Bax, indi də özüm makyaj eləyib gəlmişəm. Düz deyir. Yəni, sadəcə bilsə nəyə görə təəccüblənirlər? Çünki onlar öyrəşiblər o dövrün aparıcıları da. Toya gedər kimisə hərə çıxmağa. Burada qarşı durma baş verir. Ona görə elə bilirlər ki, indiki nəsil, yeni nəsil aparıcılar da belə toya gedər kimi belə. Pəmpəraqlı. Və s. hənə çıxmalıdır. Mənim o vaxtı bir dənə belə saçım var idi. Fares, sən həm oxuyursan. Həm aktorluq eləyirsən, həm aparıcılıq eləyirsən, rəqqaslığı da bacarırsan, modelliyi də eləyirsən. Hətta bildiyim qədərilə avto çilingər kimi də fəaliyyət göstərməkdəsən. Bunların hamısı nətər bir yerdə cəmləmişsən? Bir şey unuttun.
Onu demeyeyim, yok, özün denem. Sonuncunu əlavə edir. Daftişinin yerine de ümumiyyat avtomobilden heç ne anlamıram. Yani. Bir de sürebilirim. Ona şükür. Yolda qalsam sənə zəng edəcəm, bunu biləsən. Çünkü avtomobil olan bütün dostlarıma zəng edirəm. Ancak ki, indi neyin eməliyəm, burada nəsə xarab oldu desəm. Sual nə idi? Sual o idi ki, ümumiyyətlə bu Eurovision'ın sonuncu iki ifaçısını gördün də, Tural və Turalı. Gördüm bəli. Və sən model olaraq, yəni bu geyim, keçim işlərindən, Elçinlə mən neynirik? Geyindik, çıxdıq. Hə. Bax, bu gül olan... kimi, bax, bu gül kimi geyiniblər də, yəni güllər üzərindədir. Güllər kimi. Bəli, gül, iki, bu, ümumiyyətlə nə fikirləşirsiniz? Mən düşünürəm ki, ümumiyyətlə, bu iki gənc, Tural və Turan səfirləyibsə, ümumiyyətlə, təqdim olunanda, onlar yaradıcılığa başlayanda bu üslubdan başlamayırlar. Tamamilə sadə, country style deyirlər də, o Amerikada o cür tanınıb. Onlar daha salaş, daha sərbəst geyimlər və s. Yəni, xalqa daha yaxın, yəni belə üslubda, küçə üslubu ilə. Amerikan xalqına. O üslubda təqdim olunublar deyə, mən düşünürəm ki, o üslubda da davam etməliydilər. Bu addımı isə mən düşünürəm ki, Avroviziya Azərbaycan komandası bunu xüsusi olaraq fikirləşiblər ki, bu iki gənc çünki bu il çox kölgədə qaldılar. İnanılmaz, heç kimin diqqətini cəlb eləmədi, heç kimə maraqlı olmadı, gündəmdən kənarda qaldı, müzakirə olunmadı. Sonuncu təmsilçimiz yoxsa sonuncu Avroviziya? Bu gənclər. Bu ilki, yəni gənc təmsilçilərimiz çox gündəmdən kənar qaldı. Yəni, heç kimin diqqətini çəkmədi o sakit tərsləri ilə. Mahnıları qəşəngdir, amma sadəcə belə yol gedərkən və s. dinləmək üçün qəşəngdir. İddialı bir Avroviziya səhnəsi üçün, çünki ora şov səhnəsidir, biz orada vakallar dinləmişik, alırlar və s. Bu, bəli, gündəm olmaq üçün, bu iki gənci bir qədər ön plana çıxarmaq üçün, bax, oldular da, yəni Azərbaycanda onları bu dəqiqə müzakirə eləməyən, Facebook açıram, bütün dostlarımın hər biri bu şəkli paylaşıb nəsə yazıblar. Elçin, bunlar mənim fikrimi bildirim. Buyur. Bunlar zaten ekiz olmalarıyla diqqət çəkirdilər. Bəli. Yəni ikisi də bir-birinə çox oxşuyurlar da. Və tərzləri də doğrudan da maraqlı idi. İlk o şəkillərini mən görəndə yaxşı idi. Amma bununla əgər biz qabağa gedəcəksə ki mən elə gəlir lazım. Bu məncə sadəcə gündəm olmaq, bir qədər diqqət çəkmək. Bilirsiniz necədir? Bu gündəm biz Azərbaycanlıyıq da. Bizim üçün gündəmdir. Mən elə gəlir Avropada o qədər də səs-küy salmaz bu geyim. Amma ən azı düşmənlərimiz üçün bu gündəmdir. Mən düşünürəm ki, yəni onlar da bunu müzakirə obyektinə çeviriblər. Təbii ki, yəni məncə bu hər yerdə diqqət çəkəcək şəkildə, yəni ki, çünki Avroviziyaya fikir versəniz, ora göndərilən iştirakçıların belə deyə də bir qismi bu tərzdə göndərilir ki, biraz diqqət çəksin. Biraz çərçivələr var da, özlərinə görə çərçivələr var. Məsələn, Rüstəm Şeron qrupunda olan vaxtı sizə belə geyim təqdim eləsəydi, bugün səncə Şeron qrupu fəaliyyətini davam elətdirəcəkdi yoxsa yox? Bizə toya gedəndə mən hələ belə bir sinəsi açıq filan giyinirdim. Mənə deyirdilər ki, qalstuku bağla, düyməyə axıra kimi bağla, pəncəyvin qabağında bağla, toya aparırsan, cəmatın anası bacısı var. Doğrudan saqqal falan, o dövrdə biraz çətin idi. Mən saxlayırdım, amma yenə də səliqəli saxlayırdım da. Bilirsiniz necədir? Bu inkişaf deyil. Valla inkişaf deyil. İnkişaf sənətdə olar. İnkişaf zövqdə olar. Bu diqqət çəkib... Əgər diqqət çəkib mən biabır olacamsa, mən niyə diqqət çəkib? Bir təmsilçi var idi, xanımın düzdür adı yandı. Çünki Avroviziya elə bir yarışmadı ki, 3 il ötəndən sonra, 2 il ötəndən sonra bir çoxları yaddan çıxmaqdadır. Amma qaliblərdən biri idi, topuş bir xanım idi və qalib də gəlmişdi. Nə səhnə qeymində belə bir şey var idi, nə şovsu var idi. Tək tənha səhnədə ifa elədi, qalib gəldi. Yəni, ifaçı üçün doğrudan da o artistliyi səhnədə göstərmək lazımdır. Bir mikrofondan belə həmin o auranı ötürmək olar və mən əslində bunu şərh eləmək istəmirəm. Sadəcə olaraq Farizin dediyi kimi bugün daha bunu şərh eləməyən qalmadı. Dedim, sizin də fikrinizi öyrənim. Görüm, bayaq Rövşəndən soruşdum, həm yaxşı dedi, həm pis dedi, həm bilmirəm dedi, həm nə bilim nə dedi. Mən belə qarışmıram bu məsələ. Özümü toparlaya bilmədim, daha özür istəyirəm. Yox, buyur, xoşdur. Can mənim, sizi bir müğənni kimi də dəvət eləyək bu dəfə, dinləyək sizi, çünki sizin mahnılarınız da var. Yeni mahnım Kaş səslənir, Kaş olardın mənimlə hər gün,
Danışardıq, gülərdik, barışardıq, kisərdik. Ay Raksana, gör nə deyir? Yo, yo, Raksana üçün deyil ki bu. Gör nə deyir? Aran qatılımın evliyəm artıq. Ay üçün, bu onlardan da qabaq ki, bizdən də qabaq ki, mahlardan da. Hə, bunun musiqisi Eldar Mansurovundur. Ay, nə gözəl. Çox gözəl mahnıdır, sevdiyim mahnılardandır. Ağadaş, ağayrım repertuarından dəyərli sənətkarlığımı salam deyirəm. Allah can sağlığı versin. Allah can sağlığı hər ikisinə versin. Bəli. Yerlidir deyənə rahat verdi mahnını, yoxsa? Yerlidən başqa, mən 12 yaşımdan Ağadaş ağayrımın yanında toylara getmişəm. Aha. O vaxtı, hə, gedirdim 2-3 mahnı oxuyurdum. Çıxıb gəldim. Deyirəm, yadındadır o Əmrah şarkıları ya. Ay. Atma beni. Oxuyursan indi o mahnıları. Bax, birinci başlamışam İbrahim Tatlıses'dən. Aha. Deməli, 10 yaşımdan, 10 yaşımdan artıq 3 yaşımdan başlamışam. Biliblər ki, mənim istedadım var. Oradan bu yana ancaq İbrahim'i qulaq asmışam. Yəni, magnetofonda onun mahnıları ilə yatırdım. Ondan sonra bir dənə dostum var idi, Asif Yusifov. Azərstarda çıxış edeyim. O mənə xəstələndirdi Əmraha. Ondan sonra bir dönəm Əmrahla davam elədi. Sonra yavaş-yavaş özümü tapdı. Sonra müalicə aldı. Sonra müalicə ala bilmədi. Boynum əyilmişdi, qaşlarım belə qalxmışdı. Adam özünü oxşadır axı, yəni istəyir-istəməz. Elçin. Şəkil çəkdirəndə görəyim. Yaxşı, Əmrahla şəklim var. Bulvardakı Əmrahdan deyirəm. Yox, bulvardakı Əmrah var idi. O maketlərin qoyurdular o dövrdə. Özünlə görüşmüşəm. Hə, özünlə görüşmüşəm. Belə də xoşum gəlmir. Siz kimləri dinləmişsiniz uşaqlıqda? Mən Timothy-ni dinləyirdim. Nə? Timothy-ni dinləyirdim. Timothy özü uşaqdır, sən onları dinləmişsin. Doğrudan da yəni. Yəni necə olub? Raksana, sən neçə yaşın var? 26. 97-ci il. 97-də Timothy-dir. Timothy indi bağışla da mənə də. Timothy 2007-dən bu yana Fabrika Zvezd var idi onda. Timothy. Yaxşı, Blackstar-ı başa düşdü. Yerli kimləri isə dinləyirdin, amma səmimi, yəni helə-belə ad çəkmə. Demək ki, filan kəs, filan kəs. Bizim evdə hər zaman milli musiqilərə üstünlük verilib. Ona görə də, yəni... Timothy, hə? Yox, doğrudan da onu mən özümü kənara qoysam, yəni evdə deyirlər, biz televizora baxmırıq filan peşməkən. Biz həmişə televizora baxırıq, biz bütün müğənnilərimizi dinləyirik, sevə-sevə. Bütün mahnılarını da demək olar ki, bilirik, əzbər. Faris. Backstreet Boys, bunun dövrü NSYNC-da deyil. Sən yerlilərdən deyirsən, sonra deyirsən Backstreet Boys. Mən də 5 saatli yerliləri fikirləşirəm ki, kimlər... Yox, ümumiyyətlə kimi dinləmişsən, fərqi yoxdur. Həm yerli, həm xarici. Mən memlər çıxırıq, Spotify playlistim. Nə bilim, bir yanda bir dənə rocker, bir yanda Seda Sayan. Yəni, mənim playlistim demək olar ki, eləncəndir. Şahrukanın Hint filmlərindəki mahnılarından tutmuş, bizim Zeynəb Xanlarovanın mahnıları olsun, nə bilim, Jennifer Lopez olsun, hamısı var yəni. Xoşuma gələn mahnı olanda dinləyirəm. Nə yaxşı var, onu dinləyirsən və ya nə pis var, onu dinləyirsən? Mənim xoşuma gələn, mənim zövqümü oxşayan nə varsa, onu dinləyirəm. Hint mahnılarından nəsə bilirsən? Bilirəm sadəcə sözlərini indi əmin olmaya bilərəm. Nili nili ambar far və yaxud da ki Jimmy Jimmy. Sözlərini tapsam Google-da, okey, axtararsan. Nəyə görə mən ümumiyyətlə bunu soruşdum? Oxumuşam çünki, sosial şəbəkələrdə də paylaşmışam. Bugün, səhv etməsə, bugün Yaşar Cəlilov sizin verilişdə idi və Yaşar Cəlilov bir girdi efirə qalma-qalma. Sual verdi və qalma-qal oldu. Yəni, bu uşaq dinc durmur da. Qeyd elədi ki, ümumiyyətlə, səhv etmirəmsə, sual verildi. Sual verilmişdi. Bu yaxınlarda Kazımcan belə bir açıqlama verib ki, Azərbaycanda megastar yoxdur. Fariz də o sualı verdi Yaşara. Əslində, Yaşar belə qalma-qallı demədi. Sadəcə olaraq saytlar belə flash-flash-flash xəbərlərlə dolu. Qalma-qallı demədi mi? Əslində, malalıyanda rəfə. Bundan artıq nə deməliydi ki? Yox, kifayət qədər qalma-qalı və iddialı kişi elədi. Faiq Ağayev, siz Faiq Ağayev... Dedi ki, artıq mənə bax da. Faiq Ağayevin adı çəkildi ki, konsert verəcək yoxsa yox. Yəni, salonları doldura bilmirdi. Yəni, dedi ki, gəlsin, indi doldursun. Yəni, amma Mir Yusifin adını çəkdi. Mir Yusif deyir ki, ola bilər ki, insanlar onu sənətkar kimi qəbul etməsinlər. Mən də deyir, sənətkar kimi qəbul etmirəm. Amma insan sənətçidir və salonu doldura bilir konsert salonunu. Bu
o, biz de biraz sənətkar deyəndə böyüdürlər ki, sənətkar. Əslində sənətçi, sənətçi, sənətkar eyni sözdür. Bəli, çi türk şəkilçisidir, kar fars şəkilçisidir. Ona görə, yəni... Sənətçi bir cavan oğlandır. Hə, sənətçi deyiblər bağlıca, sənətkar. İkisi də bir sənətlə məşğul olursansa, deməli sən o sənətin ya karısan, ya da ki çizsisən. Mən bilmirəm, burada susam da olmaz. Aha. Bilmirəm, Yaşar Cəlilov da salamlayırıq buradan. Bilmirəm, necə çıxış eləyib. Amma bizdən öncə gələn sənətçilər, sənətkarlar, onlara da dəyər vermək lazımdır. Onların, Faiq Ağayev, dəfələrlə konsert zalları doldurub və mahnıları var ki, doğrudan da bugünə kimi yaşayan mahnıları var və bugün də Faiq Ağayev Faiq Ağayevdir. Yox, Faiq Ağayevi o mənada söyləmədi. Yəni, dünənə görə çox sağ deyil. Deyir ki, bugün, məsələn, söhbət bugündən gedir ki, bugün kimsə salonu doldura bilirsə, bugün mən bilən Röya salonu doldurur. Mən bilən Üzeyir konsert versə, Üzeyir də salonu doldurur. İndi bəyənmək, bəyənməmək zövq məsələləridir. Mir Yusif də həmçinin salonu doldurur. Soram, kim salonu doldurur bizdə? Rahatlıqla. Eyyub Yaqubov salonu doldurur. Xanım da, Aygün Kazımova da salonu doldurur. Aygün Kazımova, okey. Yəni, meqastar siz sırf kişi meqastarlarına, kişi ifaçılarına söhbət gedirdi, yoxsa xanım? Çünki meqastar deyəndə Röya və Aygün Kazımova. Meqastar yoxdur axı bizdə. Onu düz deyir də. Meqa dünya çapında olan sənə. Meqa yəni böyük, hə. Böyük. Hə də, böyük, böyük, böyük. Azərbaycan çapında ən böyük olur. Onda Azərbaycanın meqastarı olur. Azərbaycanın meqastarı Röya Ayxanın Bilirsiniz necədir? Hər aşıqın bir dövrəni var deyirlər də. Zamanında Faiq Ağayev, Aygün Kazımova, Zülfiyyə xanım, Xanubayeva, Brilliant Dadaşova, yəni onun kimi Samir Bağırovun özü olsun. Yəni onlar da böyük sənətçilər idi. İndi də var da, indi də Röya xanımdır. Röya xanım bugün doğrudan da harada konsert verir, o zal dolu olur, onu çox sevirlər, biz də çox sevirik. Amma təkcə bir nəfərin üstündə dayanmaq olmaz. Filankəsi çox istəyirsənsə, o başqa məsələ. Kimi çox istəyirsənsə, onun adını kimlə yaxınsansə, onu qoruyursansə, o başqa məsələdir. Amma heç kimin haqqını yemək olmaz. Bəli, qatılıram mən bu fikrə. Bu, ümumiyyətlə, mövzu bizim Space Magazində ortaya atılmışdı və Space Magazində Kazım Canla müsahibə zamanı o bildirmişdi ki, Azərbaycanda meqastar yoxdur və ondan sonra digər bizim müğənnilərimiz buna reaksiya vermişdilər. Bəzilər demiş ki, elə mən özüm, həm bizim mini starlarımız özlərinə meqastar ünvanını vermişdilər həmin suşətdə. Həqiqətən də çox gülməli səslənirdi. Və Elçin bəyin fikrinə tamamilə qatılıram. Yəni, bir nəfər deyil, bizdə həqiqətən böyük ulduzlar var. Aygün xanım olsun, Faiq bəy olsun, Röya Ayxan olsun. Bunlar meqa olmaq üçün daha nə etməlidirlər ki? Hər şey edirlər və inanın, dünyadakı o tanınan Amerika sənətçilərindən heç də geri qalmırlar. Üslubları ilə, tərzləri ilə, etdikləri proyektlərlə. Məsəl üçün, bu yaxınlarda... Sadəcə, daha lokal, belə deyək də, kütləyə, belə deyək, tamaşaçıya gelib çata bilirlər. Çünki Azərbaycan dilində ifa edirlər və proyektlər buraya üçün olur. Yaxşılardır ki, özür istəyirəm, bir parça baxa bilsəydik, onda daha yaxşı... Var mı? Görüntü var mı bizdə? Daha yaxşı bilərdik, yəni. Var, gəlin görüntünü izləyək. Düz sözdür. Yəni, söz səhv sözdür. Bəs mən də onu qeydim. Amma biraz, necə deyim? Sərt çəkildi. Sizə bir sual verim də, onda burada oturanlara. Düpbədüz deyib də. Yaşarda var biraz, o danışırında var. Var Amerikada Madonna. Vəli. Bir də var Rihanna. Yəni, daha son dönəmin aktual müğənnisi. İndi Madonna-nı, Rihanna daha çox satır deyə mahnı, daha çox konsert verə bilir deyə və s. Biz Madonna-nı, meqastar seçə bilmərik? Yox, seçə bilərsiniz. Niyə seçə bilmirsiniz? Sadəcə olaraq, Madonna, yəni 40 ildir artıq Madonnalığın qoruyub saxlaya bilib. İndi mən Madonna-nı bəyənmirəm. Mən də bəyənmirəm, heç dinləmirəm. O başqa bir şeydir. Amma 40 ildir, 70-in sonlarından başlayaraq bu qadın... Yəni, səhnədədir və aktuallığını qoruyub saxlaya bilir. Rihanna 15 ildir, 16 ildir ki, bu işlə məşğuldur. Gəlib 40 ilə gəlib çatanda, hə,
Ha, deyirsiniz ki, məsəl üçün, bu buna bir tay, bir bərabər bir sənətçidir. Madonna əgər sönsəydi və Rihanna parlasaydı, artıq bəli, Rihanna, Madonna'nı söndürüb Rihanna'nı yandıra bilərdilər ki, bu megastardır. Çünki ortada J-Lo da var idi. Amma bunların heç biri Michael Jackson deyil. Bunların heç biri Elvis Presley deyil. Yəni, məsələ odur, hərənin bir çapında bir starlığı var və bugün Azərbaycanda, bayaq da Elçin də gözəl vurğuladı ki, yaxşı ifaçılarımız var, dil problemimiz var, dil problemimiz aşa bilsəydi vaxtında, yəqin ki, artıq bizim də bir Tarkanımız olardı, yəni Türk dünyasında... Yenə də düşünmürəm, çünki dil problemi olmayan müğənnilərimiz də kifayət qədər var. Və səs aralıqları da inanılmaz. Elnuru nəzərdə tutursansa... O da olsun, başqalar da olsun. Amma yenə də aktual deyirlər. Elnur da ki, bilsən nətərdir. Ümumiyyətlə, aktual olmaq səslə deyil. Elnur, bizim Hüseynov, yenə başlayıb, canlanıb. Yəni, və sonuncu Monster Pop adlanan bir mahnı çıxardıb. Türk dilindədir mahnı. Və Türk bazarına artıq işləyir. Elnur sadəcə olaraq, biraz mənim kimi təmbəl insan. Biraz yox, kifayət qədər. Yəni, o daha məndən də təmbəldir, mənə gəlir ki. Onu tam olaraq sındırmaq olsa və yaxud da ki, onu daim Raksana səhər necə yuxudan durquzurlarsa, onu bax belə durquzan adamlar olsa, o Madonna dedin, Rihanna dedin, onların sırasında Elnur da ola bilər. Aməncə bizdən Səmradı, hissdir. Onlar da dünya çapına çıxacaq mühəllərdəndir. Çünki Səmra bu yaxınlarda Formula 1-in səhnəsinə çıxdı. Mənə elə gəlir ki, heç Rihanna'nın, Beyoncé'nin şovlarından heç də geri qalmadı. Məsələ bir səhnətərdir. Düzdür, biraz qəbul eləmirlər. Yox, qəbul söhbəti deyil. Yəni, Səmra məsələsində... Yəni, dil baxımından deyirəm, dil bilir, səsi var, şovsu var. Səmra çıxatdığı mahnılar nə vaxtsa hit olsa... Hə, özü bəyənə bilər, kimlərsə bəyənə bilər. Məsələn, Elçin Cəfərovun çıxartdığı Şirin Şipşirin mahnısı dillər əzbəri olmuşdu. Bəli. Və o, ingilis dilində belə yazılsaydı, mənə gəldi ki, artıq dillər əzbəri olacaqdı. Amma Səmranın hələ çıxartdığı o hit mahnı yoxdur ki. Səmranın oxuduğu mahnı dinə. Səmranın oxuduğu bir mahnını dinə. Mahnını demirəm. Ola bilər ki, mən bilmirəm mahnını. Amma ki, adamın şovsu var, adam rəqs edir, mahnı oxuyur. Şov əsasdır. Bir sənətçi üçün şov əsasdır. Faktura əsasdır, görkəm əsasdır, amma mahnıdır. Yəni, müğənninin silahı mahnıdır. Bəli, çünki Səmra gəlib 55-60 yaşına çatanda Səmradan xahiş eləyəcəklər. Səmra bir o vaxt o mahnını oxumuşdu, bir onu oxu, onu tərpəni belə oxuya bilməyəcək. Amma səslə həmin mahnını yaşatmaq lazımdır. Məsələn, Elçin Cəfərov bugün Şirin Şipşirin mahnısını oxudurmaq istəsək, ki, oxudurmayacaq, narahat olma. Oxudurmaq istəsək, hamı xatirələri dalıb o mahnını əzbər söyləyəcək. Yəni, burada Səmranı əslə mən bəyax o deyildiyi kimi Səmranı küçüldüb, Elçini böyütmək niyyətim yoxdur. Sadəcə olaraq insanlar üzərində işlədiyi kimi, səhnənin üzərində işlədiyi kimi mahnının üzərində də işləməli. Yox, sadəcə olaraq Rihanna getdi, Madonna getdi. Fikirləşdim ki, bu yaxınlarda Səmra doğrudan da şov göstərdi. Özümdə təəccübləndim. Okey. Maladiyyət. Yaxşı, indi sən şov göstər. Mən şov göstərdim. Bəli. Nə şov? Səmranın göstərdiyi o şovdan. Səmranın göstərdiyi o şovdan gəl göstər. Gəl bura. Mən eləyə bilmərəm. Gəl bura. Səmra, mən sənə inanıram. Mənə elə gəlir ki, Raksana bir alqışlayın. Növbəti hansı bir beynəlxalq yarışma olacaqsa səni mütləq ora göndərəcək. Amma bu ifandan sonra. Bir mahnı ifa eləyəcək sən indi. Bəli, hazırlıqsız babələ, ən qəşəng. Mən sənə demişdim də, mən sənə demişdim onu. Narahat olma, sən başla, biz kimi eləyək. Buyur. Ürəyin nə istəyir? Musiqimizi... Hə, nə oxuyacaqsan? Nə istəyir? Bəli. Timothy. Məni o gün oxudublar. Adil Karaca oxutdurdu məni. Fira, sən yox idin burada. Sən başla bir dənə, başla. Gəl, navqışlıya, bu stres aradan qaldıraq. Buyurun. Aydındır, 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 aydındır.
En yaxşısı gəl bura. Gəl bura. Elçin gəl bura. Raksan uzağa gitme. Ansambldan oxumaq çətindir. Gəl bura. Amma Elçin də müşahidə eləyəcək. Küçələrə su səpmişəm. Bilirsən? Ən rahat hamıya onu veririk. Mikrofon var burada. Asan da küçələrə su səpmişəm. Küçelere su serpmişem, yar gelende toz olmasın. Ele gelsin, gitsin. Elə bildim meyxana deyir.
Ay Roxana. Dedim axı, bu veriliş başlamamış dedim ki, Cavid, yoxdur da, səs yoxdur. Səs var, elə bil ki... Onun şehir deməyə qəşək səsi var. Niyə amma yoxdur, alınmadı. Sözvə sadiq qaldın da, Cavid. Şov dedin, şov elədi. Bəli. Alacaq. Amma mələ gəlir ki, yoxdur, deyə, deyə, şovunu o eləyəcək, o. Oxuyor, oynayır, danışır. Həm də geyinib keçinir. Yəni sən nə edəcəksən verilişdə ay Roxana? Verilişdə nə edir? O da geyinir, keçinir, danışır, oynayır, bir də oxumur. Hə, salam deyirsən. Salamı necə deyirsiniz? Salamlar başlayır. Aha. Gəbirəli deyək. Salamlar. Sonra başlayır. Sabahınız xeyir, da başla. Başlayırıq da sabahınız xeyir, hər vaxtınız xeyir. Sər-sər insanlar televizora doğrudan açıb baxır ki, bir-birinə salam desin. İnanırsınız ki, zənglərimiz dayanmır. Zənglərimiz susmur, güclə qoşuruq. Doğrudan. Yəni, o qədər çox zəng gəlir ki, eyni anda. Yəni, heç cür qoşub çatdıra bilmir. Yəni, bu hələ də ki, qalıb da. İnsanlarda WhatsApp ola-ola, bu Telegram ola-ola. Ona görə əlavə olaraq 85-59 SMS nömrəmiz də var, əziz tamaşaçılar. Salamlar şovusuna baxanda. Tamaşaçı oramara gəlmişik. Siz təbriklərinizi, doğum günü, şad günü, xoş günü, toy günü və s. təbrik edirsiniz kimisə. Onu əgər düşə bilmirsinizsə bizə, həmin nömrəyə SMS yazsınız, ekranda aşağıda görünür. Halal xoşunuz olsun. Halal xoşunuz olsun. Reklamlara keçirik. Elçin, bu yaxınlarda Teymur Əmrahla söhbət eləyirdik. Verilişdən sonra. Mahmudan sonra Teymur Əmrahla. Yox, biz sən oxuya-oxuya yadıma düşdü. Teymur müəllim qayıtdı ki, siz bilirsiniz, Elçin bizneslə məşğuldur. O oxumur. O bayaqki söhbət var idi. Deyirəm, yox, Teymur müəllim oxuyur. Və mənə deyirlər, oxumur. O cavandır, onun, o çox istedadlıdır. Sağ olsun, Teymur müəllim. Doğrudan da sənin bu istedadın, bayaq reklam arasında Mürsəl də bizə yaxınlaşdı ki, Elçinin çox gözəl səsi var. Deyir, bu Şeron hiss olunmaqdadır. Şeron deyəndə ki, doğrudan da Şeron bir məktəb idi. Və Rüstəm, salamlayırıq buradan Rüstəmi. Rüstəm çox musiqi doyumu yüksək. Şeronda gəlib keçən ifaçılar hamısı gözəl ifaçılar oldu. Və mən sənə nə demək istəyirəm? Teymur müəllim kimi bir çox insanlar ondan narahat idi ki, yoxdur, var. Var. Sadəcə olaraq bu insan hər zaman olduğu kimi o qədər sakit bir insandır. Çağırarlar, gedərəm. Çağırmazlar, oturmuşam da özüm üçün. Mahnımı oxuyuram, dinləyirəm. Məni sevənlər onsuz da axtarıb məni tapırlar deyir. Ona görə, dəyərli dostlar, həmişə istedadlı insanları ruhlandırmaq lazımdır. Onları dəyərləndirmək lazımdır. Mən Elçin bəyin İfasından bilirsiniz, nə vaxt heyran qalmışdım və çox təəccüblənmişdim həqiqətən. Çünki adətən efirlərə çıxanda öz mahnılarını bu cür ifa edir deyə biz çox zaman potensialından xəbərdar ola bilmirik bir sənətçinin. Və deyəsən, nömrə bir layihəsi idi, səhv xatırlamaqsa. Canlı səs. Canlı səs. Canlı səs. Canlı səs. Orada duello idi, bilmirəm, rəqibiniz kimi idisə. Yəni, inanılmaz bir performans idi. Yəni, orada da çıxmadığı notlar qalmadı. Yəni, oxumadığı da... Səncə, niyə? Yəni... Sən niyəsin bilirsən onu? Çox gözəl və mükəmməl ifa performans sərgilədi və o vaxtdan beynimə qasıldı. Samir Piriyev Azərbaycanda deyərdim ki, təhdük insanlardandır ki, o deyirləri təhlükəli oxuyan. Yaxşı oxuyandı, əlbəttə. O təhlükəli yaxşı mən. Səsin diapazonu yüksəkdir. Yüksəkdir və istədiyi vaxt mahnıları nə tər istəyir, axıda bilir. Samir çox istedadlı insandır və Elçin də istedadlıdır. İki istedad tokuşanda biri o birisinə zəif görsənmək istəmir. Biz onu gözləyirik də, çünki o həmişə canlı efirlərdə və s. o cür oxuyub. Amma Elçin bəydən o gözlənilməz idi, çünki o... Yəni, həqiqətən heç o görməmişdi deyə, birdən o ifaları, o performansı görəndə... Sən solo kariyeranın pop estradası ilə biliblər. Şeron vaxtları, Şeronda toylar... Şeronda Rüstəm. Mən bilirəm niyə, çünki Elçini də tanıram. Elçinlə biz səhərə kimi yadındadır zalanlıq illərimiz. Nəysə, efirlik deyil. Yaşar, Yusuf, Elçin yaxın dostlarımdır və Rüstəm o qədər bunları sözün yaxşı mənasında incidib. Yəni, bunlara gün verib, işıq verməyib. Susuz, yeməksiz saxlayıb. Hətta ki, bunlar onu öyrənməlidir. O musiqini öyrənməlidir. Və hərəsinə bir öhdəçiliyi verirdi. Sən filan şey eləyəsən, sən filan şey eləyəsən. Və
Doğrudan da Şeron Məktəbi, o Rüstəm Məktəbi deyirlər. Yəni bu uşaqların ikisində də bugün hiss olunmaqdadır. Təəssüflər olsun, digərləri Sənan yoxdur, səhv etmirəmsə artıq ifaçı. Sənan da əslində çıxmaq istəyir, bəli. Onu da biz kömək edəcəyik Sənanı. İnşallah. O da yaxşı ifaçıdır, qəşəng səs tembri var. Və digər, istər hətta Ülvigili götürsək belə, Ülvigili, Zaur olsun, Məhməd olsun, Məlik Məhməd olsun. Deməli, onların məktəbi də, yəni bunlar hamısı Vaqif Qərazəlidən bəhrələniblər, yəni canlı ifalarına bu uşaqlar heç vaxt qoxmur. Vaqif Qərazəlidən bəhrələnib. Mən bunu keçən dəfə dedim, Vaqif müəllim dedi, deməm onu. Ona görə, indi birdən bizi yenə izləyər, soram, gəlindi. Haqqı demək lazımdır. Mən də deyirəm, haqqı demək lazımdır və istedadlara hər zaman kömək olmaq lazımdır. Biz də istedadlara kömək oluruq və hint dilində ondan mahnı istəyirik. Bəyək istədi mahnı, nə olur? İndi sözlərini axtarmaqdaydım axı bayaqdan. Sözlərini qarışmışdı. Gəl, indi oxuyum da. İncə yazılıb, indi orada. Hə, Azərbaycanca yazılıb. Mən öz başı üçün gəlir. Amma biz yazmışım, yəni tərəfsini dinləyib. Görək də, biz hindoluqlar kimi hal-hazırda. Dumbase aye, yomuz koraye, dum mene jane kya, sapın ne de kaye, ab do merade, jage na sota hai, kya koru haye, kuch kuch hota hai, kya koru haye, kuch kuch hota hai. Yəni, məncə, qucu-qucunu başa düşdün, gəl mənim, qucu-qucu. Oranı başa düşdük. Mənim çox sevdiyim hind filmindəndir. Səs tembiri uyur hind musiqilərdə. Şahrukan və Kajolun baş rolda çəkildiyi Həyatda Hər Şey Olur. Və mənim, belə deyək də, hind filmlərindən zəhləm gedirdi. Bacım həmişə otururdu həftə sonları. Və Şahrukanın bu filmlərinə baxırdı. Bir gün dedim ki, gəl, mən də oturum, görüm, bu bacı nəyə yoluxub da, hər həftə sonu belə maraqla gözləmək olar. Oturdum və bu filmə baxanda, mən ilk dəfə filmə baxanda uşaq yaşında göz yaşı döktüm. Və o qədər təsirli iz bıraxdı ki həyatımda, izləməyən varsa mütləq hər kəs baxsın. Ümumiyyətlə, hind filmləri çox dərin, duyğusal yönlü filmlər olduğuna görə insanın o xatırlamadığı hissləri canlandırmağa kömək edir insana. Bu mahnı da o vaxtdan qalmış mahnıdır, yəni. Mən, Fira deyir ki, mən də ağlamışam. Fera, mənə Əmrah təsir eləməmişdi. Mənə sonra Mumu batanda da təsir eləməmişdi. Yəni, ona görə çətin ki... Xaçko da təsir eləməsinə. Xaçko ümumiyyətlə təsir eləməmişdi. Çünki Xaçkonun Azərbaycan variantına baxmışdıq. Bu film sənə %100 təsir eləyəcək. Özdə burada oğlan qız dostluğundan söhbət gedir. Çox şey danışmıram, amma bu dostluğun necə sevgiyə dönüşməsi və s. Çox danışsın, 2 saat yarım danışacaqsan. Minimum xronometraj 2 saat gedir orada. Sənin, deməli, qucu-qucu dedin. O, deməli, o vaxtdan qalıb. Mimimizat da var idi bir ara. İmmi... İmmi. Aa, bu TikTok trendindən söhbət gedir. Nəsə, Fira mənə qeyd elədi ki, deməli, Fariz belə bir söz demişdi, 1 milyonu keçsə, nə bilim, nəsə olacaq, filan şey olacaq. 1 milyonu keçdin. Keçdim. Arxada zəhmət olması görüntüləri verək. Hə. Hər kəs bu rəqs eləyirdi. 1 milyonu keçdi, nə oldu? Rəqsana, sən də trendə düşmək üçün cürbəcür variantlardan istifadə eləmişsən. Mən cürbəcür variantlardan qələt eləyib istifadə eləmişsən. Şeirim yığıb, bəli. Yığmısan 1 milyon? Bəli. Şeir oxuyuq ya? Bəli. Rəqsana hər dəfə şeir paylaşanda hamı yazır, vav, super, vav, super. Bir dənə Cavitdir ki, mənə deyir ki, mən sənə şeirlərindən heç nə anlamıram, heç də başa düşmək. Doğrudan başa düşmək, başa düşürsünüz Rəqsana şeirlərini. Söhbət Rəqsana, ay Rəqsana, problem məndə deyir. Fira düz deyirsə, problem məndə deyir. Biz bunu müzakirə eləmişik. Mən ümumiyyətlə bu mah... Yaxşı, yaxşı, bilirəm, xəbərim var. Deməli, mahnı oxunanda, mahnı bir təhər təsir edir bu musiqi ilə falan. Şeir mənə heç rə təsir eləmir də. Nə qədər, kim oxuyur, oxusun, şeir mənə təsir eləmir. Amma, Rəqsana. Yox, qəşək tembri var. Özümü sıxıb, özümü sıxıb, gözümdən bəlkə bir yaş axıtdım. Bir dənə şeir səndən gəlsin. Mikrofonu ver. Bu dəfə diqqətlə qulaq asacaq. Hə, diqqətlə qulaq asacaq. Aşaqda alt yazı ilə verin zəhmət olmasa ki. Mikrofonu aç. Aha. Başqa şeir düşünmüşdüm, amma nədənsə indi qərarımı dəyişdim. Buyur. Başqa şeir deyəcəm.
darıxır şeirini deyəcəm. Kemal Hüseyin'e. Yazdığın məktubu aldım gözəlim. Titrədi məktubunu tutmuş əlim. Soruşursan nə var o bağda gəlim? Nə deyim? Şansı var, əncəri var. Bir də burada ürəyi saf biri var, darıxır. Buranı görməmisən, dinləmə gəl. Kaş elə bildiyim şeiri deyərdim, hazırladığım şeiri deyərdim. Qalxırdı yuxarı, kövrəlməyə başlayırdım. Xaçkonun ikinci hissəsini çəkəcəydim, hə? Mən dəli sevgilərin aşiqi pərvanəsiyəm. Boynu zəncirdə gedən öndəki divanəsiyəm. Yığıram başıma hər gün səri sevdalıları. Mən bütün dərdlilərin naləsi, meyxanəsiyəm. Gündüzüm bəhri cəhənnəm üzürəm, sahili yox. Gecələr bəhri şərab, mən gecə avarəsiyəm. Geyirəm hər gecəni dərvişi divanə kimi, dərvişi fırfıranın qordolu ləbbadəsiyəm. Gəlin, ey əhli qələm sufi sifət məclisinə, dörd yolun ayrıcıyam, beytül əzən naləsiyəm. Dünyaya gəldin ürətdin dəli sevdalar üçün, düşdü bir eşq oduna, yandı özü, mən səsiyəm. Nurəddin Mehdixanlığın qəzəlidir. Nə oldu? Niyə kövrəlmədiniz? Başa düşdün Cavid, va belə. Yox, başa düşdünsə. Bağlamalı deyil daha. Yox. Amma birincidə qarpızdan yemişdən danışırdı, əncirdən ha. Orada kövrəlirdim artıq. Kövrəlirdim. Cavidin bir aurası var. Deməli baxıram, bu mənə belə baxır, belə baxır. Hamısı yadımdan çıxdı. Doğrudan. Valla. Atma beni ölümlə. Doğrudan fikirləşirdim ki, bu şeiri deyərəm. Dedim ki, bunu ağlamazsan, qoy darıxırı deyim, ağlayarsan. Ən yaxşısı, eşidirsə, ən yaxşısı Timothy-dən rap deyərdin. Baradanı, nə bilim, nə var idi orada? Я помню белые обои, чёрная посуда, нас в хрущёвке двое. Bu Timothy deyil. Yo, bu Timothy deyil, вообще də yəni ağlıma gəldi. Nəysə, nəysə. Mən bilsən, kimə üzülürəm? Kimə? O səni videoyu kim çəkir? Özüm. Özün-özü, hə, onda sənə də üzülmürəm onda. Niyə? Elə özün-özü. Bu neçədə dublə çəkməlisən ki, o ağlar sifəti almalısan, yoxsa... Niyə ki? Bizim ölkədə hamı samsiver işçi oldu. O necə veriləcək sualdır? Hər kəs burada özü-özü üçün çalışır. Doğrudan. Bəli. Mən valla, yəni əslində... Səni bəyənənlər çoxdur videolar. Mən bəyənməsəm də o var. Yəni, mən sənə əsas belə bəyənirəm. Yəni, bir aparıcı kimi, bir aktrisa kimi bəyənirəm. Şeir sadəcə ruhuma uymur da, neyindim, ruhuma uymur. Elçin, sən nədən duyğulanırsan? Bax, adətən ifaçılar nə qədər özlərini duyğusal göstərsələr də, xüsusən də bəstəkarlar. Amma o duyğu onlarda biraz elə bil ki, zəif olur. Səndə o duyğu nətərdir? Yüksək səviyyədədir. Doğrudan. Mən də həssasam, özüm həssas insanım. Duyğu yüksək səhifədə, səhifə. Səviyyədə. Elə səhifədədir. Çünki niyə soruşuram ayə üçün? Adətən o ağlama mahnıları yazanlar var ha. Yandım, öldüm, dər. Onların heç biri nə yanıb, nə dərdi var, nə bir problemi var. Nə olur, elə müqəndi olur. Mənim özümə də deyirdilər. Elə səndən əl çəkirəm oxuyanda. Deyirdilər ki, sən nə yaşamısan ki, bunu belə oxuyursan da. Mən sadəcə başa salmaq istəyirəm ki, biz aktrisa necə aktrisadırsa, aktyor necə aktyordursa, biz də bu sənətin aktyorlarıyıq, öz sənətimizin aktyorlarıyıq, səs aktyoru, yəni səsimizi elə təqdim eləyə bilirik. Sözü yazmışdı Azər Şirin, musiqin yazmışdı Tərlan Məhməd Hüseynov, oxuyan da mən idim. Amma onlarda nə baş verib deyə bilmərəm. Məndə heç bir şey baş verməmişdi o vaxtda. Subay adam idim, heç bir problemim yox idi. Amma o duyğunu hiss edə bilirəm, o sözlərdən o enerjini ala bilirəm, o musiqinin o elə tonları var ki, orada duyğunu göstərmək mümkündür. Yəni, sözün əsl mənasında artist deyilirsən, yəni yaxşı mənasında artist deyilirsən, çünki doğrudan ifaçı artist olmalıdır. Bir də səsin özündə olmalıdır, o rəng olmalıdır. Mən məsəl üçün, ritmik mahnılar da oxuyanda, haradasa orada duyğu var. Baxıram ki, o qədər ritmik mahnıdır ki, amma
mənim səsimdə biraz da qəmgin səslənir. Yəni elə məmur oldum ki, o vaxtdan qalıb yəqin. Uşaqlar, səhər-səhər heç kəsə bu negativ yükləməyin. Ancaq pozitiv olun. Maşallah necə bax belə pozitivsiz bu şeirləri yaddan çıxar. O hind mahnılarının sayını artır. Məsələn, səhər-səhər insanları doğrudan pozitiv yükləmək lazımdır. Sizə uğurlar arz edirəm. Artıq birinci efir idi bugün. Üçüncü efir idi. Uğurlu olsun. Səhər efirdəyik, əziz tamaşaçılar. Yatmayın. Gül kimi şov qutaran kimi yatın. Səhər tezdən oyanın. 8-də başlayırıq. Raksana Emir və Fariz İlyasla salamlar verəcək sizə. 8-dən 10-a qədər hər gün, həftə içə hər gün. Həftə içə 5 gün. 5 gün. 6 bazar istirahat edirsiniz. Bəli, bəli, 6 bazar istirahat edirik. Mən bazar günü istirahat edə bilmirəm. Sənin çəkilişlərin var. Serialım var, bəli, qız atasında çəkilirəm. Buradan bütün kollektivimi salamlayıram, bəli. Ona görə bir dənə 6-cı gün yəqin ki istirahat edə biləcəm. Uğurlar arzu edirəm sizə. Təşəkkür edirəm. Təşəkkür edirəm müşahidin üçün. Uşaqlar, təşəkkürümüzü bildirir sizə də. Sizə də təşəkkür və Elçin. Doğrudan da təşəkkür edirəm ki, gəldin. Sağ ol, mən təşəkkür edirəm. Elçin çox dəyərli insandır. Çox gözəl ifaçıdır və Azərbaycanımızın doğrudan da, mən deyərdim, adətən deyirik çoxdur. Amma tamam, belə tut, belə tut. Hə, bax belə. Yəni, maksimum bax belə saymaq olar. 20 nəfər. 20 nəfəri saymaq olar. O 20-nin içində sən də varsın. Sənə uğurlar arz edirəm. Dəyərli dostlar, sabah eyni vaxtda görüşəcəyik. Elçinin ifası gəlsin.